Şirvan şəhər sakini Alim Novruzov problemiylə bağlı Muğan televiziyasına müraciət edib. Şikayetçinin sözlərinə görə, uzun müddətdir yaşadığı ev hazırda bərbad vəziyyətdədir. 10 ildən çoxdur ki, evlə əlaqədar şəhər icra hakimiyyətinin qeydiyyatına yazılmışam. Lakin icra hakimiyyətindən mənə sizin vəziyyətinizlə Əhalinin Sosial Müdafiəsi Nazirliyi maraqlanmalıdır deyə bildirilir. Bununla bağlı dəfələrlə adiyyatı qurumlara müraciət etmişik, lakin vəziyyətimizlə heç kim maraqlanmır. Onu da qeyd edək ki, dəfələrlə ölkə başçımız hər zaman az təminatlı ailələrə, şəhid və qazi ailələrinə qayğı göstərilmiş məlidir deyə bildirib. Çox təəssüf ki, bugünkü zamanda ölkə başçısının bu sözlərinə məhəl qoymayan icra nümayəndələri onların probleminin həll olunmasında heç bir köməklik göstərilmir. Bizim mənzil problemimizdir. Yaşardığımız bir dəqiqə hal-hazırda fərdi yaşayış evi 65 ilin evidir. 5 övlad böyüdürəm burada. 5 oğlan övladı böyüdürəm. Birinci övladım hərbi xidmətdə olub, dövlətə, belə deyək, dövlətin xidmətində durub, qayıdıb. Bu da mənim ikinci oğlumdur, Qarabağ. İkinci Qarabağ müharibəsi iştirakçısıdır. Qazıdır, veterandır, iştirakçısıdır. Yəni bizim ailə tərkibimizi nəzərə alaraq, bir 10 ildən yuxarı ki, mən belə deyim, 10 ildən çox olar, az olmaz ki, biz dəfələrlə ölkə başçısına, Ali Başkomandana, Vice-prezidentimiz Mehriban xanım Əliyeviyə dəfələrlə uşaqların anası ilə adından da müraciət olunub. Şəxsən öz adımdan da müraciət eləmişəm. Övladlarım adından da prezidentə müraciət olunub. Başqa dövlət qurumlarına da müraciət eləmişik dəfələrlə. Ailə və Qadın Uşaq Problemləri Komitəsinə müraciət olunub. Fövqəladə Hallar Nazirliyinə müraciət olunub. Xüsusən müraciət olunmağına baxmayaraq heç bir müsbət cavab əldə eləyəməmiş. İcra hakimiyyətinin şəxsən aktında belə deyək də, özün verdiyi kağızlarda sübut olunub. 26-cı yerdə növbə deyil. Bizə belə deyək də, icra hakimiyyətinin bizə verdiyi məlumatlara görə ki, bizim səlahiyyətlərimizdən kənardır, ona baxır Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi. Biz Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə yazılı surətdə də, onlayn şəkildə də müraciət etmişik. Onların da cavabı olub ki, ölkə başçımızın, cənab prezidentin verdiyi tapşırığa görə şəhid ailələri baş əyirik ruhları qarşısında. Şəhid ailələri və qazilərə ev növbələri birinci olarsın təmin olub, başa düşülür. Amma biz asistəmiyyətli ailə olaraq, yəni ailə olaraq, biz həmişə prezidentin, vice-prezidentin nəzər nöqtəsində olmuşuq. Çünki onların həmişə tapşırıqları ilə tapşırıq verib ölkə başçımız ki, asistəmiyyətli ailələrin həyat tərzini nəzərə alın, məmurlara da, icra başçılarına da dəfələrlə müraciət olunub. Yəni, ölkə başçının sözləri var, faktı, sübutdur. Bütün ölkə bunu görür. Amma bu günləri, bunlar hamısı faktlardır, sübutlardır. Şirvan şəhər icra hakimiyyəti, Sami Tabiyev, dünyasını dəyişib. Qardaş, Sami Tabiyev bütün sənətlərin hamısının altında sənət. Yəni, hələ bu sənətlər özü sübut edir ki, bunlar çoxdandan qalma problemlərdir. İntizam Yusufovada müraciət olunub, şəxsən bizim ailə tərəfimizdən, amma heç bir müsbət nəticə əldə eləyə bilmirik. Valla, deputatımıza mən, şəxsən mən özüm Facebook sosial şəbəkəsi vasitəsilə, messenger vasitəsilə şəxsən İntizam Yusufovun öz messengerinə müraciət etmişdim. Yəni, orada var, fakt olaraq, sübut olaraq bugün də qalır. Onlayn şəkildə müraciət eləmişdim ki, bizim deputatımız, bizim ailə problemimiz, mənzil problemimiz var. Sağ olsun. Cavab yazmışdı ki, yəni o haqda maraqlanacaq, araşdırılacaq, əgər varsa problem, ondan da heç bir cavab yoxdur. İcra hakimiyyətində də bu yaxınlarda mənim görüşüm olub, şəxsən İlqar Abbasovla görüşüm olub, şəxsən özü ilə. Yəni yazıblar, götürüblər ki, övladınızı məşğulluq vasitəsilə işə düzəldəcəyi ilə, torpaq məsələsi var orada, yəni ev mənzil məsələsi var. Heç bir şey. Yenə də bizi nə axtaran var, nə heç belə qapıya açan var. Yəni, orada müraciət eləmişəm. Demişəm ki, mənim övladım bu dəqiqə hal-hazırda vətən uğrunda müharibədədir, iştirak edir, oradadır. Medalı da var, maşallah olsun. 4 dədə medal alıb. Hamı nətər bizim övladımızı həmin. Vətən uğrunda da medal alıb, Füzuli, Xocavənd, Cəbrail uğrunda da döyüşlərdə iştirak edir. Şahnun Qasımova, İbrahim Vəzirov, Ennur Ağazadə, Muğan TV.